Günlərin bir günü mərhum xalq şairi Söhrab Tahir, mənim mənəvi atam, mənə Bahadır Hüseynovun 1974-cü ildə onun və onun həmkarları Xəlilzoğlu Türkün və digər Balaş Azəroğlunun, Söhrab Tahirin və digər antisovet təbliğatçıları kimi SSRİ Dövlət Təhlükəsizlik Komitəsinə gedən məlumatlarla onların fiziki və mənəvi məhvi üçün Azərbaycan Sovet Sosialist Respublikasının rəhbərliyi, o vaxtki rəhbərliyi Ulandar Heydər Əliyevə tapşırıq gəlməsini söylədi və eyni zamanda söylədi ki, o vaxtı Heydər Əliyevin tapşırığı ilə Bahadır Hüseynov bizim həyatımızı xilas etmək üçün əlindən gələni etdi. Bilirsiniz ki, o vaxtı Rus QGB-sinin dövrü idi, Sovet QGB-si idi. Ulandar Heydər Əliyevin dəstəyi və zəkası, ağlı sayəsində Azərbaycanda da milli kadrların hazırlanması və müharibə dövründə xidmət göstərmiş azərbaycanlı vətəndaşlarımızın sərhəd xidmətindən və digər xidmətlərdən Sovet QGB-sinə gətirilən simalardan biri də məhz Bahadır Hüseynov olmuşdur. Ona görə ona inanaraq Bahadır, elə edək ki, 37-ci il repressiyası təkrarlanmasın tapşırığını vermişdir. Mən də günlərin birində Bahadır müəllimə söylədim ki, xalq şairi Şöhrət Ordeni Söhrab Tahir belə bir fakt deyir mənə, olubmu? Bahadır Hüseynov dedi, bəli, 1974-cü ildə Heydər Əliyev məni yanına çağıraraq çox pıçıltılı, yəni şopıtım, Rus demişkən şopıtım, pıçıltılı sakitçə kabinetində mənə dedi ki, Bahadır, Sovetlər Birliyindən bu insanların antisovet təbliğatçı olduqları üçün və milli şuurun oyanmasındakı çağırışları, yazdıqları yazılar, şiirlər Soveti imperialist qüvvələri narahat etdiyi üçün onların fiziki və mənəvi üçün əməliyyatlaşdığı gəlib. Ancaq Bahadır, elə etməliyik ki, biz bu insanları qorumalıyıq. Bir şeyi də nəzərdən qaçırtma ki, əgər Sovet QGB-si bilsə ki, biz bu vətəndaşlarımızı qorumaq istəyirik, bizi yer üzündən silərlər. Bu tapşırığı alan Bahadır Hüseynov böyük araşdırmalarla əməliyyat işləri görür, əməliyyat tapşırıqları yerinə yetirir və Söhrab Tahiri və digərlərinin bir çoxunu da Sovet QGB-sinin cəngindən alaraq sağ salamat bugünkü dövrdəki vətəndaşlarımıza, xalqlarımıza onları qoruyub saxlamışlar. Və bu söhbətdən sonra Söhrab Tahir mənə dedi ki, mən onunla görüşmək istəyirəm və ona öz minnətdarlığımı bildirmək istəyirəm. Bu görüşün təşkil olunması üçün mən bir vasitəçilik etdim. Belə bir mənzərə ilə rastlaşdım. Söhrab Tahir Bahadır Hüseynovu çox isti olaraq, qucaqlayaraq bir sıcaq münasibət bəslədi, onu öpdü. Bahadır Hüseynov isə biraz soyuq. Başa düşmək olardı ki, bu böyük bir müharibə keçmiş, böyük bir çekist, general, kadr və general olaraq çoxlu sayda müharibə dövründə ölümlər görən və eyni zamanda çekistə məxsus olan təmiz əllə, soyuq başla, isti ürəklə, bax belə bir çekistin bir sözü var idi, bir aforizm vardı Sovetlər dönəmində. Mən düşündüm ki, bu belə də olmalıdır. Söhrab Tahir bu hərəkətdən bir balaca alındı, narahat qaldı və dedi ki, cənab general, niyə görə mənimlə belə soyuq görüşdünüz? Bahadır Hüseynov dedi, yox, hər şey qaydasındadır, bu mənim xarakterimdir. Dedi, yox, nəysə, mənimlə soyuq görüşdünüz. General ona bir çox gözəl bir cavab verdi və anında da
mən bu cavabı, verilən cavabı öz payımda da burada bir görməli oldum və elə bildim bu deyilən cavab mənə də şamildir. Dedi, bilirsiniz niyə şair? Siz şairlər, yazıçılar, yaradıcı insanlar çox duyğusal, təmiz, saf olursunuz. Hər kəsə inanırsınız. Sizə isti münasibət göstərən, sizə diqqət edən hər kəsi sevərək onu xalqa qəhrəman kimi təqdim edirsiniz. Biz dövlət adamları o insanları zərərsizləşdirəndə xalq bizdən narazı olur. Sanki qəhrəmanlarına belə qarşı çıxmışıq. Və bu cür fikirlərlə də çox gözəl bir münasibət yarandı. Biz görüşdük, çay içdik, söhbət elədik və ayrıldıq. Mən həmin gündən Bahadır müəllimə zəng etmədim və bir neçə gündən sonra Bahadır müəllim mənə telefon açdı. Dedi, mən səninlə görüşmək istəyirəm. Ancaq dedi, mümkünsə mən bir müsahibə vermək istəyirəm. Bir jurnalist çəkiliş qrupu da gətir. Düzü, mən özüm getdim bir yoldaşla, yaxın yoldaşla bərabər. Və getdik, yay günləri idi, biz oturduq. Dedi, mən istəyirəm bir neçə kəlmə söyləyim. Bəs sən niyə çəkiliş qrupası gətirmədin? Dedim ki, badır, mənim telefonumuz var, çəkərik. Dedi, buyur, çək, sözüm var. O mənim haqqımda başladı danışmağa, bir çox fikirlər söylədi. Я скажу, что твоя семья по главе Красимани сделали для республики, для азербайджанского народа очень много. Я присутствовал на этом празднике. По вашей просьбе на проводение вами совещания. И тогда я чувствую все вот сидящие в зале, чувствую глубокое уважение и заботу. Очень так. Особенно сирал-кызда çok danışıyorlar. Komorşik prezident beylerim. Это очень высокая оценка лично вашей жизни. Эта встреча была связана с вашими лично написанными стихами. Я, конечно, скажу, что очень приятно, что вы с ним так сблизились. Я желаю вам, чтобы вы всегда были на высоте того положения, которое сейчас есть и будет. Казахстан, я очень сожалею, что вы перенесли тяжелую, очень тяжелую, я понимаю, утрату своей прекрасной дочери. Аллаху на рай матерас. Ваша дочка, я не забуду, написала стихотворение, посвященное лично мне. И вручили ее мне. Ваша супруга, это действительно заслуживает быть не только директором школы, а выше по своей личной характере, требовательности. Поэтому я вам скажу, что не уважать ваши семьи, это будет преступление. Вы есть главой семьи. Я желаю вам счастья, благополучия. Конечно, утраты вы долго будете ощущать. Ну, ближе к сердцу не понимаю. Это веление Бога было. Поэтому очень хотелось бы,
чтобы наша дружба с вами продолжалась долгое время. Пока долгое время, я говорю, мне 91. Но сколько Бог позволит, столько я буду жить. И за все время я никогда не забуду нашу дружбу с вами, с вашей семьей. Çekiliş kurtardı. Ben dedim Bahadır Melim, siz niye böyle dediniz? Bu biraz ahı, sizin avtoritetinize, sizin adınıza biraz kölge salar. Çünkü olabilir ki bana hürmet edemeyen de insan olar, bana nifret edeyen de insan olar. Ahı siz o insanların da size olan münasibetinizi değişebilirsiniz. Bu dedi yok Raşim. Bilirsen ben o gün şaire o sözü diyende fikrim dedim, ancak sonradan hissettim ki bu senin gelbine değerler. Ancak o dediğim fikirler hususlar olsun ki sene ve senin kimi evlatlara ait değil. Ve bundan sonra da ben çok rahat oldum. Biraz da içtimai aktivliğimi artırdım. Ve hakikaten de tesadüfi insan olmadığımı bir daha bizim Cenab-ı General Mayor Bahadır Hüseynov'un dilinden ve şahsen bu şekilde eşidenden sonra ben bir daha da özüm özüme güven, özüm özüme inan arttı.